Bu Şanxay Əməkdaşlıq Təşkilatı ümumiyyətlə 2001-ci ildə tamamilə başqa missiya ilə yaradılmışdı. Bu Çin, Orta Asiyanın 3 respublikası, deməli o zaman Türkmənistan heç niyə qarışmırdı. Demək, Rusiya məhz Orta Asiyada təhlükəsizliyin koordinasiyası üçün Şanxay Əməkdaşlıq Təşkilatını yarada bilər. Yəni bu təqribən Çinin bir mövqeyi idi ki, Rusiya ilə bir-birimizi qırmadan Orta Asiyadakı prosesləri nəzarətdə saxlayaq. Əslində belə başlayıblar. Amma sonradan başqaları gəldi, qoşuldu ora. Xüsusilə İranın qoşulması, Hindistanın qoşulması, demək ki, Orta Asiyanın hamısının qoşulması ilə indi 9 ölkə orada iştirak edib. Artıq Belarus da qoşuldu prosesə və orada əlavə deməli Şanxay Əməkdaşlıq Təşkilatı Plus platforması da yaratdılar. Yəni dialoq kimi gəlib iştirak edənlər İlham Əliyev də o statusuna gedib iştirak edir. Türkiyə prezidenti Erdoğan da o statusuna gedib iştirak edir. Bu statusdan iştirak edənlər çoxdur. Monqolistan və bir çoxları iştirak edir. Onlar dialoq tərəfdaşı statusu ilə iştirak edirlər. İndi mahiyyət dəyişib artıq. Deməli, Çin Şanxay Əməkdaşlıq Təşkilatına daha çox iqtisadi ağırlıqlı, Çini ehtimal olunan, Çinin əsas fikri zikir qalıb ki, Tayvanla bağlı hansısa bir hərbi avanturaya getsə, o dənizdən blokadaya məruz qalacaq. O bilir ki, dənizlərdə onun gücü çatmaz Anglo-Saks birliyinə və o cümlədən NATO və digər qərb birliklərinə. Deməli, qərbin hələ uzun zaman dənizlərdə və havada üstünlüyü bir mənalı olacaq. Və ona görə də deməli, əgər Çin o avanturaçı planlaşdırır, çox sürətlə silahlanırlar. Hətta nüvə silahını da 30-cu ilə qədər 2 dəfə artırmaq haqqında qərarları var. Böyük pullar xərcləyirlər. Əslində Çin əvvəllər daha ehtiyatlı siyasət aparardı, daha səbirli, astagəl siyasət aparardı. İndi bir qədər aqressivləşiblər. Tayvanla da bağlı çox sərt mövqeylər qoyurlar ortalığa və narahatdırlar ki, birdən belə bir konfrontasiya olsa Çinin ən zəif yeri bu olacaq ki, Çin enerji asılılığındadır və ümumiyyətlə dünya ilə ticarətdən çox asılıdır. Yəni Çini Çin eləyən birbaşa onun deməli xarici ticarətidir. Çoxlu mal satır və çoxlu mala da ehtiyacı var. Ona görə də onun etibarlı, təhlükəsiz kommunikasiyalara ehtiyacı var. O bütün qonşuları ilə ancaq işi peşəsinə də o bir kəmər, bir yol. Hər yerə boru xətti çəkilsin, dəmir yolu çəkilsin, avtomobil yolları çəkilsin, nə bilim bərə limanları çəkilsin. Hər yerdən çoxsaylı alternativ kommunikasiyalar olsun. Çinin istəyi budur və təbii ki, Orta Asiyada möhkəmlənmək ilk növbədə. Rusiya isə indi sıxışdırılıb hər yerdən Şanxay Əməkdaşlıq Təşkilatına blokadadan çıxmaq, çoxlu sayda dövlətlərlə iş tərəfli münasibət yaratmaq fürsəti kimi baxır. Baxın elə bu sammitdə deməli Putin Erdoğanla görüşdü, İlham Əliyevlə görüşdü, Pakistanın baş naziri ilə görüşdü, Monqolistanın prezidenti ilə görüşdü, Çinin deməli dövlət başçısı ilə görüşdü, çoxsaylı görüşlər keçirdi. Yəni onun üçün isə bu bir tərəfdən bu ətrafındakı blokadanı yarmaq üçün fürsətdir. Şanxay Əməkdaşlıq Təşkilatına gələn dövlət başçıları ilə görüşmə fürsətidir. Çünki çox yerə gedə bilmir axı. Baxın, il ərzində neçə xarici səfərə gedir və hansı ölkələrə gedir? Ya MDB məkanına gedir, ya da tutaq ki, Çinə, Şimali Koreyaya, bu kimi ölkələrə gedir. Tam məhdudlaşıb imkanlar Rusiyanın. Hələ də Azərbaycan hakimiyyəti onların qoltuğundan çıxmasa da, amma əslində Rusiya çox zəifləyib. Deməli, bu baxımdan konsepsiya dəyişib. Bəli, Putin, Rusiya rəhbərliyi istəyir ki, Şanxay Əməkdaşlıq Təşkilatı olsun bir anti-qərb platforması. Və oradakı avtoritar liderlərin bir çoxu da bunu istəyir ki, bura olsun anti-qərb platforması. Dediyim kimi, Çin bundan ehtiyatlanır. Çin ümumiyyətlə mümkün qədər ehtiyatlı siyasət aparır. Baxmayaraq ki, mən hesab edirəm ki, Tayvanla bağlı apardığı bu sərt siyasət, axır vaxtlar sərtləşmiş ritorika ki, biz Tayvanı mütləq birləşdirəcəyik, o cümlədən hərbi yoluna ritorikası səhvdir və onu beynəlxalq münaqişəyə aparıb çıxardar. Amma mümkün qədər qərblə konfrontasiyanı uzatmaq istəyir və ona görə də heç kimlə hərbi siyasi birliyə getmir. Baxın, ona görə də deməli Çin maraqlıdır ki, buranı daha çox iqtisadi platforma və Orta Asiyanı öz nəzarətinə keçirmək platforması kimi saxlasın. Bu mənada Çinlə Rusiyanın maraqları burada kəsişir və yer gəlmişkən Çin Orta Asiyada çox ciddi uğurlar əldə edir.
Özbəkistanda artıq bu ildən Çin oldu bir nömrəli ticarət partneri. Yəni Rusiyanı sıxışdırıb çıxardı. Qazaxıstanda maraqlı anlar yaşandı. Deməli ev sahibi Qazaxıstan idi və Qazaxıstanın prezidenti Tokayev qəbul edirdi qonaqları. Çox açıq, belə deyək işte, nümayişlərinə bir fərq qoyuldu. Çinin və Rusiyanın dövlət başçılarına. Çinin dövlət rəhbəri gələndə onu birbaşa hava limanında, təyyarənin trapında Tokayev özü qarşıladı. Oradan hərbi törənin başın üzərində təyyarələrin, deməli, gövdə göstəricisi, onların nümunəvi uçuşları. Amma Putini Qazaxıstanın baş naziri qarşıladı və o törənlərin heç biri olmadı. Deməli, artıq Orta Asiyada nəzarət paketi keçir Çinin əlinə. Çin nəyə görə belə önəmli olub Orta Asiya üçün? Çünki pulu var və demək olar ki, Orta Asiya nə lazımsa hər şey bu, bilirsiniz, dünyanın manufakturası, zavodu, fabriki hesab olunur Çin. Hər şeyi istehsal edir. Həddindən artıq çox böyük istehsal potensialı var və çox böyük pul toplanıb indi Çinin dövlətinin əlində. Və ona görə də indi Orta Asiyada Çinin ağırlığı artır. Yəni zorən müttəfiq olan Çin və Rusiyanın arasında həm də rəqabət var. Və bu rəqabətdə Çin üstələyir və bunu hamı görür, bu şəffaf şəkildə baş verir. Ona görə də birincisi bu səbəbdən hesab edirəm ki, Şanxay Əməkdaşlıq Təşkilatı Qərbin birliklərinə alternativ ola bilməz. Çünki orada, məsələn, deməli, kifayət qədər Çinlə münasibətləri gərgin olan, rəqib olan Hindistan da iştirak edir. Pakistan özünün başqa maraqları var. Pakistanın ənənəvi olaraq ABŞ-la yaxşı münasibətləri olub. Türkiyə indi dialoq partner kimi iştirak edir, orada gedir, o fürsətlərdən istifadə edir, amma Türkiyə NATO üzvü olan ölkədir. Yəni orada Şanxay Əməkdaşlıq Təşkilatından anti-qərb platforması düzəltmək bu Rusiya rəhbərliyinin arzusu ola bilər, amma bu real deyil. Həm də niyə görə real deyil? Çünki orada olan dövlət başçıları bir tərəfdən istəyirlər ki, bu avtoritar liderlərin klubu olsun, bir-birinə belə qol-qola girsinlər, müqavimət göstərsinlər demokratikləşməyə doğru qarşısında. Amma hamısı da başa düşür ki, onların hamısının zəifi var və güc hələ də qərbdədir. Texnologiya qərbdədir, sərmayə, pul, kapital qərbdədir, müasir elm qərbdədir və onların İttifaqı səmimidir. Çünki Qərbin ittifaqı dəyərlər üzərində qurulub. Baxın, indi NATO-nun 32 üzvü var. Birimiz hamımız üçün, hamımız birimiz üçün. Konkret o 5-ci maddə var. 32 dövlətdən hansına hücum olsa, 32 dövlətin ordusu birləşib onunla birlikdə həmin o işğalçıya qarşı vuruşacaq. Dünyada neçə belə ölkə var ki, onlar deməli öz aralarında bu qədər səmimi birliyi əldə eləsinlər? Yoxdur. Avropa Birliyi. Çox nəhəng bir güc, 27 ölkəni birləşdirir. Vahid pul, vahid deməli sərhədlər, hamısının Şengen məkanında, vahid məkandadır, vahid iqtisadi məkan, vahid siyasi məkan. Az qala bir dövlət səviyyəsində birləşiblər demək olar ki. Amma dediyim ölkələrin hamısının fərqli maraqları var. Orada dövlət, hökumət başçısı dəyişdi, kurs dəyişəcək. Çünki dəyərlər yoxdur. Onlar bilirsiniz necədir? Məğlubiyyətə məhkum, qorxu içində olan avtoritar liderlər yıxılmamaqdan ötürü bir-birinə söykəniblər. Və onların hər bir seçki vəziyyəti dəyişə bilər, o zənciri qıra bilər. Məsələn, indi İrandakı seçkilər İranın geopolitik mövqeyini köklü şəkildə dəyişə bilər. Çində liderlərdən asılı siyasi kurs bir nəfərin dəyişməsi ilə dəyişə bilər. Hətta Rusiyada siyasi kurs bir nəfərdən asıldı, sabah hakimiyyətin Rusiyada dəyişməsi ilə dəyişə bilər və s. Ona görə də deməli, biz bilməliyik ki, Şanxay Əməkdaşlıq Təşkilatı nə institut olaraq, deməli, elə bir birlik deyil, nə hərbi birlikdir, nə siyasi birlikdir, nə onları ortaq dəyərlər birləşdirir. Ona görə də mən onun açılı perspektivini görmürəm mən. Sadəcə dediyim kimi, müqavimət mərkəzidir. Burada niyyət var. Sadəcə bir xeyli avtoritar lider, regionun avtoritar liderləri, o gələn demokratikləşmə küləyinin qarşısını kəsməkdən ötürü bir-birinə söykənib burada bir bənd qurublar öz aləmlərində. Amma bunların şəxsi maraqları var, hakimiyyət maraqları var. Amma bunları birləşdirən dəyərlər yoxdur, prinsiplər yoxdur, hüquqi çərçivələr yoxdur. Ona görə də bunların işgüzar birlik yaratmaq imkanları yoxdur. Qərbdə isə dediyim kimi həm NATO-da, həm Avropa Birliyində, həm böyük yeddilərdə onları möhkəm bir-birinə bağlayan dəyərlər sistemi var.
və tarixən artıq bu birliklər sınaqdan çıxıblar. Ona görə də hesab edirəm ki, Şanxay Əməkdaşlıq Təşkilatı, yer gəlmişən elə BRICS də buna bənzər bir təşkilatdır, orada da bunların hamısından Rusiya izolyasiyadan çıxmaqdan ötürü istifadə eləmək istəyir, oradakı olan imkanlardan istifadə eləyir, amma bunların heç biri alternativ ola bilməz. Və yer gəlmişən onu da vurguluyum ki, demək, Azərbaycan hakimiyyəti bu prosesdə iştirak eləsə də, mən hələ hesab eləmirəm ki, hər şey nöqtə qoyulub. Çünki Azərbaycan hakimiyyəti hələ də qərbdən qırılmır, qərbdən qırılmır. Baxmayaraq ki, hamı görür, biz də görürük ki, niyyət avtoritar rejimlərin klubundan yanadır. Niyyət avtoritar rejimlərin ittifaqında olmaqdan yanadır. Amma Azərbaycan hakimiyyəti öz pragmatik maraqlarına görə qərbdən qırılmış və bunun son iki görsəndisini mən sizinlə bölüşüm. Bu sualı bununla da bitirək biz. Deməli, bir, ABŞ-ın demək, milli bayramı münasibəti ilə İlham Əliyevin Prezident Biden-ə göndərdiyi məktubda ABŞ Azərbaycana dost və tərəfdaş dövlət adlandırılıb. Dost. Hətta bu yozumuna görə, deməli, bunu hara desən yoza bilərsən. Mən hər halda İlham Əliyevin məktublarında birinci dəfə rast gəlirəm ki, ABŞ-ı dost ölkə elan eləsin. Baxmayın, burada deməli, indi trollara tapışır var, aşağıda yəqin ABŞ-ı söyüb batırırlar. Hər yerdə ABŞ əleyhinə, Avropa əleyhinə böyük bir ritorika var hökumətin yandaşlarına. Amma baxın, sizin başçınız, deməli, işin ehtiyatlı görür. O başa düşür ki, real olaraq söykəndiyi Rusiya məğlubiyyətə məhkumdur. Ona görə də ABŞ-ı hələ də dost adlandırır və üstəlik müəyyən bir diyalog yaranıb ABŞ dövlət katibi Blinkenlə İlham Əliyevin arasında, Blinkenin köməkçisinin İlham Əliyevlə görüşündən sonra da açıqlama verildi ki, biz müzakirələri davamlı aparırıq və bu diyaloğun da əsas iki predmeti var. Ermənistanla sülhə nail olmaq və yer gəlmişkən İlham Əliyev həmin məktubunda etiraf edir ki, ABŞ bütün bu son illərdə Azərbaycanla Ermənistan arasında sülhün əldə olunması üçün səmimi səylər göstərir. Baxın, burada içəridə daxili auditoriyada danışırlar ki, o kənar qüvvələr gəlib bizim sülhə mani olurlar. Amma özü məktubunda yazır ki, ABŞ səmimi şəkildə Azərbaycanla Ermənistan arasında sülhə öz töhfəsini verir və biz buna görə sizə təşəkkür edirik. Deməli, həmin o sülh prosesində ABŞ yaxından iştirak edir və Azərbaycanın insan hüquqları ilə bağlı beynəlxalq öhdəliklərinin yerinə yetirilməsi həmin bu diyaloqun əsas predmetidir. Bu məsələdən də yan keçməyiblər. İkinci məsələ, Azərbaycanın və Ermənistanın xarici işlər nazirləri Vaşinqtonda keçiriləcək NATO sammitinə dəvət olunublar. Azərbaycan da, Ermənistan da NATO ilə tərəfdaşdılar 94-cü ildə. Deməli, 30 ildir biz NATO ilə tərəfdaşıq. İndi bizim tərəfdaşlığımız çox yüksək səviyyəyə qalxıb və yer gəlmişkən NATO-nun böyük bir nümayəndəyəti Azərbaycanda oldu. Mənim ehtimalıma görə, rəsmən hələ deyilmi, mənim ehtimalıma görə Azərbaycan-Ermənistan xarici işlər nazirləri işçi də iştirak edəcək. Ermənistanla bağlı bir sual yoxdur. Ermənistan təbii ki, iştirak edəcək. Paşinyan hökumətinin NATO-ya da, Avropa İttifaqına da münasibəti çox pozitivdir. Amma İlham Əliyev hökumət susur və bir tərəfdən Rusiya ilə müttəfiqlik, o tərəfdən Çinlə strateji tərəfdaşlıq kontekstində əlbəttə ki, NATO sammitinə də getmək biraz uyğunsuz görünür. Üstəlik də, deməli, bu günlərdə məhz Putin-Əliyev görüşündən əvvəl Rusiya Xarici İşlər Nazirinin sözçüsü Mariya Zaxarova xüsusi vurguladı ki, NATO sammitinə Azərbaycanı və Ermənistanı dəvət eləmək Rusiyanın müttəfiqlərini ondan qoparmaq cəhdidir. Yəni, Azərbaycana bu mesaj da verildi ki, sizi bizdən qoparmaq istəyirlər, baxın, biz istəmirik siz ora gedəsiniz. İndi bu bizim üçün maraqlı bir test olacaq. Azərbaycan Xarici İşlər Naziri NATO sammitinə gedəcəkmi? Məncə gedəcək. Getməsə, bu həqiqətən də ciddi bir seçim olacaq. Bu tərəfdə sən Çinlə strateji tərəfdaşlıq sazişi imzalayırsan, Putinlə pəhəpəhlə müttəfiqlikdən bəhs edirsən, NATO sammitinə dəvətdən isə imtina edirsən, bu artıq seçimin baş verməsi olacaq. Yox, əgər NATO sammitinə də Azərbaycanın Xarici İşlər Naziri getsə, üstəlik də deməli biz bu məktubu nəzərə alsaq, Biden-ə göndərilmiş məktubda ABŞ-ın dost elan olunmasını, deməli ki, İlham Əliyevin qəlbi, ürəyi həmin o avtoritar liderlər klubunda olsa da, onlarla birlikdə müdafiə mövqeyləri qursa da demokratiyaya qarşı, amma pragmatik olaraq
qərblə də qırılmayacaq və bu prosesi maksimum çalışacaq ki, ləngitsin. Deməli, indi məqsəd nədir Azərbaycan hakimiyyətinin strategiyası? Qərblə dünyanın daha güclü, daha təşəbbüskar, daha inkişaf eləmiş kəsimi ilə konfrontasiya getməmək şərti ilə, yəni işi sanksiya aparmadan, amma maksimum ayaq tormozda olsun, əyləcdə olsun, imkan verməsin ki, burada islahatlar olmasın, burada sülh prosesi başa çatmasın, burada demokratik seçkilər olmasın. Həmin bax o sülh gündəmi və demokratik inkişaf gündəmi Azərbaycana oturmasın. Ona görə də deməli, Azərbaycanın bu qeyri-müəyyənlik vəziyyətində qalması və demokratikləşmə prosesinin Azərbaycana buraxılmaması Azərbaycan hökumətinin bir nömrəli prioriteti olaraq qalır.